Neftin dünya bazarında qiyməti hələ ki Azərbaycan hökumətini qane edəcək səviyyədədir. Bunu iqtisadçı ekspert Natiq Cəfərli deyib. Lakin ekspert qeyd edib ki, bu müvəqqətidir və hər an ucuzlaşma ola bilər. Büdcədə 60 dollar götürülüb neftin qiyməti, amma bu ilin əvvəlindən baxsaq, yəni iyul ayına qədər ortalama qiymət təqribən 67-68 dollar civarındadır. Hələ də Azərbaycanı qane edəcək bir səviyyədədir. Amma təbii ki, heç bir zəmanət də yoxdur ki, neftin qiymətləri uzun zaman yuxarı səviyyələrdə qala bilər. Hətta indiki qiymətlərin yuxarı olmasının əsas səbəbi iqtisadi faktorlar deyil. Əsasən geosiyasi gərginlik, İran ətrafında baş verən hadisələr, Körfəz ölkələrinin ətrafında baş verən hadisələr, Venezuelada baş verən və yaxud da Liviyada baş verən hadisələr neftin qiymətinə yuxarı çəkəcək təsir göstərir. Əgər bu problemlər ard-ardına həll olunsa, təbii ki, neftin qiymətində ciddi şəkildə korrelasiya, yəni aşağı enməni biz bu ilin sonu gələn əvvəllərində gözləyə bilərik. Ekspert bildirib ki, neftin qiymətində hər an ola biləcəyi ucuzlaşmanın Azərbaycanda iqtisadi böhranla müşahidə olunması gözləniləndi. Onun sözlərinə görə buna səbəb Azərbaycanın ixracatının 91% enerji daşıyıcılarına bağlıdır. Neft, qaz və neft məhsullarına bağlıdır. Elektrik enerjisi də var bunun içində. Yəni, təbii ki, neftin qiymətinin dəyərdən düşməsi Azərbaycan iqtisadiyyatının tamamilə zəifləməsinə və 2015-16-cı illərdə yaşadığımız proseslərin təkrarına səbəb ola bilər. Qeyri-neft sektorunda müəyyən dərəcədə artım var, amma o qədər zəifdir ki, qeyri-neft sektoru və həcm olaraq o qədər kiçikdir ki, neft sektorunu əvəz etmək üçün indikindən 20 dəfə artıq aqrar məhsullar istehsal etməliyik, indikindən 10 dəfə çox turist qəbul etməliyik ki, neft amilini neytrallaşdıra biləcək qeyri-neft sektoru yaransın. Mən nəyə görə aqrar və turizmi qeyd elədim? Çünki hökumət bunu prioritet elan edib hər iki sahəni, amma hər iki sahədə də o qədər ciddi artım olmalıdır ki, nefti əvəzləyə biləcək səviyyəyə çata bilək.